وَأَنَّ الْمَسَاجِدَ لِلَّهِ فَلَا تَدْعُوا مَعَ اللَّهِ أَحَدًا. بسم الله الرحمن الرحيم، الحمد لله وحده والصلاة والسلام على من لا نبي بعد، أما بعد، السلام عليكم ورحمة الله وبركاته. الحمد لله biz Ramazan ayından sonra yani birinci görüşümüzdü. Elhamdülillah mübarek ay bitirdi. Allah subhanahu teala bizi namımızdan kabul etsin. Ve Ramazan ayı böyük bir məktəb idi. Ve esas məqsədlərdən ibadətdə insanın islah olmağı içindir. Yani Ramazandan sonra çalış, Ramazandan qabaqçı kim olma. Ondan yaxşı ol gələn. Çünki bu məktəbi bitirən, bundan güclü məktəb yoxdur. Çünki din tərbiyəsi elədir ki, heç kəs o tərbiyəni verə bilmir. Heç kəs o tərbiyəni təsir edə bilmir. Çünki din insanı, ola bir şey insan hiss eləməsin, tərbiyələndirir. Adam namaza başlayır, əgər fikir verir sözünə, müəyyən müddətdən sonra tərbiyələnir. Fikir verir danışığına, fikir verir hərəkətlərinə. Və bizdə mövzu deməli, İslamdan çıxardan əməllərdir. Nəvaqidul İslam. Biz bundan qabaq iki dənə dərs götürmüşük, bununla bağlı. İki dərs olub. Yoxsa bir dərs. Bu dərsdən bağlı. İki dərs. Yəni onlar müqəddimədir. Çünki biz danışırıq İslamdan çıxardan. İslamdan çıxartmaq asan məsələ deyil, balaca məsələ deyil. Yəni böyük məsələdən gedir məsələ. Və nə üçün bu məsələdə iki dənə müqəddimə elədiyi? Çünki məsələ mühümdür. Və bu məsələdə azanlar var. Azırlar. O risaləni götürüb, o kitabı götürüb, məsələn, insanları dindən çıxardırlar. Təkfir edirlər. Yəni, əksinə bu risalə sənə təkfirçi olmağın üçün yazılmıyor baxı. Çünki müəllif bunu yazan təkfirə qarşı idi. Təkfirçilərin əleyhinə olub. Xavaricilərin əleyhinə olub. Deməli, müəllif rahimehullah yəni təkfir fikirlərini yaymayıb, əksinə, sünnə yayıb. Necə ondan öncəkilər. Sadəcə bəzi məsələlərə toxunub ümumən onun vaxtında olan problemlər idi. Onun vaxtında olan problemlər idi. Və təkfir məsələsinə bəzilərini toxundu. Və həmçinin bir neçə dənə məsələ var, onu da bilmək lazımdır ki, sonra mövzuya keçək. Və mühüm məsələlərdən təkfirdə həmçinin gərək ümumilə xüsusini ayırasan. Sözlə deyəni ayırasan. Əməllə edəni gərək ayırasan. İkisi də bir ola bilməz. Ola bilər əməl küfür olsun, hələ onu edən kafir olmasın. Ola bilər əməl söz küfür olsun, amma onu deyən hələ kafir olmasın. Və mütləq təkfir məsələsini oxuyanda var ümumə, məsələn, nə üçün bu məsələyə toxunur? Çünki çoxşu azıb, təkfirçi bir balacalar, cavan uşaqlardır. Alladırlar nədə və ya özləri, məsələn, ərəbcə öyrənirlər. Məsələn, oxuyur ki, hə, kim belə eləsə kafirdir. Bu, ümumi rəydir. O demək deyil, sən bu sözü götür, get cəmaata, müəyyən adamlara tətbiq elə. Olmaq əsələ, səhv başa düşüblər. Alim deyəndə ki, kim belə eləsə kafirdir, o demək deyil, müəyyən adamı sən təkfir edə bilərsən. O demək deyil, sən təkfir edə bilərsən. Qeyri şərtsiz. Ona görə mütləq ümumi nə, xüsusun almaq lazımdır. Məsələn, bunun misallar çoxdur. Və məsələn, Peyğəmbər sallallahu aleyhi ve sellem sahabələrindən bəziləri içirdilər. Baxmayaraq, ayələr nazil olmuşdu. Hətta Ömər ibn Xattabın vaxtında içirdi, sonra bəzi sahabələr, düzdür, onlar az idi və soruşanda da düzdür, təvil eləmişdilər bəzi ayələri. Hətta Peyğəmbər sallallahu aleyhi ve sellem vaxtında da olmuşdu belə hadisə, sahabi içmişdi və sahabilərdən biri lənətdədir. Çünki içkiyə görə bilirsiniz, lənət gəlib. 10 nəfərə görə içki 10 nəfərə səbəb olur lənətə.
Peygamber sallallahu aleyhi ve sellem sahabi lanet deyəndə dedi ki, lanetleme Allah ve Resulunu sevir. Ve sen diyebilirsin, axı Peygamber sallallahu aleyhi ve sellem özü lanet deyib, içki çeneyi. O ümumən. Ümumən. Ama müəyyəni gələndə xüsusən şəxsə. Tamamen hüküm değişir ve Peygamber sallallahu aleyhi ve sellem dedi ki, lanetleme Allah ve Resulunu sevir o. Ve ona göre mütləq ayırma lazımdır. Ümumi hükümle xüsusi hükümü. Mütləq. Eğer ayırmasa azacıysan, ayırmasa geçirsen təkfirçi olmağa, təkfirçisən. Aydındır ve bu məsələdə ne kadar cavanlar azıblar. Həmçinin, kardeşler, eğer müəyyən, yaxşı, biz dedik ki, müəyyən şəxs birden küfür eləyibsə, onu kafir görmək üçün, onu kafir görmək üçün şərtlər var. Yəni bir adam küfür eləyirsə, onu təkfir eləmək üçün şərtlər var. Elə belə deyil. Elə deyil, küfür edə, kafir. O səhvdir, xavaricilərin adəti de o. Əl-üsünlə mənhəci deyil o. Deməli ki, küfür eləyirsə, ən birinci nədir? Baxma lazımdır halına. Baxma lazımdır. Elmi var, yoxsa cahildir bunu eləyir və bunu deyir. Birinci şərt odur, elm. Yəni, əgər adam cahildirsə, o üzürlüdür. Üzürlüdür. Ona görə baxma lazımdır. Bilir nə deyir, yoxsa bilmir nə deyir. Bu, deməli, birinci şərtdir. Həmçinin ikinci şərt təkfirdə. Birinci elm, əksi cahillik. İkinci qəsd. Yəni öz ixtiyarınla qəsdin olmalıdır. Qəsdi bu sözdə, bu əməldə budur. Qəsdlə deyir. Müqabil nədir? Əksi xəta. Ola bilər insan xəta eləsin. Qəsd olmasın. Küfrdə. Küfr elmində qəsd olmasın. Xəta. Necə Müslimdə gəlir? Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, Allah bir qulun tövbəsinə sevinir və misal çəkir. Deyir, bir kişi gedir səhrada dəvəsinə, sonra elə olur ki, dəvəsini itirir. Bütün də su, yeməyi dəvəsinin belində. Sonra gəlir, oturur bir quru ağaca söykənir, artıq ölümün gözləyir, bu vaxt başını qaldırır, görür ki, dəvə buna sarı gəlir. İndi təsəvvür et, səhra, o mənzərə, səhra, susuzluq, aclıq. Dəvə ona tərəf gəlir və deyir, bax necə sevinir, bu adam necə sevinər. Bundan böyük sevinc olar. Deyir, Allah da bir qulu tövbə eləyəndə o cür sevinir. Özünə layiq olan kimi. Və o qul da neynir? Sevincindən. Sevincindən Allah həm deyir, deyir ki, Ya Rab, sən mənim qulumsan, mən də sənə Rəbbim. Yəni sevincindən. Fərəhin şiddətindən belə söz deyir, sən mənim qulumsan, Allah'a deyir. Sən, mən də sənə Rəbbim. Lakin xəta idi, xəta. Yəni fərəhdən, insan fərəhindən, insan qəzəbindən, küfür söz deyə bilər, aynındır, edə bilər. Ona görə o sayılmır. Sayılmır, qəsdə baxmaq lazımdır. Fikir verirsən, birinci elm, əksi cahillik. İkinci qəsd, əksi xəta. Üçüncü, öz ixtiyarın olmalıdır. Yəni, təkfir eləmək üçün bir adamı gerek öz ixtiyarın olsun. Yəni, əksi nədir? İkra altında olmasın, məcbur olmasın. Necə sahabi, Ammar, radiyallahu anhu, müşriklər tutmuşdu onu, dedilər ki, Peyğəmbər sallallahu aleyhi ve sellem, söy, buraxaq. Və söydü Peyğəmbər sallallahu aleyhi ve sellemi. Sonra gələndə Rasul sallallahu aleyhi ve selleme soruşdu, biz belə o hadisə oldu. Dedi ki, Peygamber sallallahu aleyhi ve sellem dəqiqləşdi ki, ikra, sahabi dedi ki, yəni ikra altındaydım. Üzürlüdür. İkra altında üzürlüdür insan. Ona görə öz ixtiyarla yox, məcbur eləyiblər insanı. İnsan məcbur eləsələr, sayılmır o. O sözü deyən kafir olmur, o əməl edən kafir olmur. Deməli, birinci elm, ikinci qəsd, üçüncü ixtiyar. Həmçinin dördüncü şərt təkfirdə, fikir verirsiniz, təkfir elə belə deyil. Dördüncü şərt, gəlib baxasan adam təvil eləməsin. Təvil, yəni şübhə də onda. Şübhə. Elə bilir ki, dəlil var buna. Elə bilir ki, bu dəlil buna aiddir. Və alimlərdə olub belə. Alimlər hərdən fətvalar veriblər.
zayıf delile göre veya eli bilim ki hadis sahihdir. Aydındır, iştihad edilir. Ve Peygamber sallallahu aleyhi ve sellem buyurur ki, alimler ümumiyyətlə iştihad edilir, səhv edilir de savab kazanırlar, düz deyəndə de savab kazanırlar. Düz deyəndə iki savabdır, səhv edilir bir savab. İştihadlarına göre. Ona göre, yani bu təkfirin şərtləridir kardeşler. Deməli, mütləq biz ümumilə xüsusini ayırmalıyıq. Ve tekfirin şartları esasen 4'dir. Adam gereği elmi ola, cahillikden ilgisi tekfir olunmur. Gereği öz, demeli, qəsdi ola, yani hata olmamalıdır. Gereği öz ixtiyarın ola, ikra altında olmamalıdır. Ve hemsinin təvil eləməməlidir, təvil olmamalıdır. Yani birden təvil olsa, esasen alimler iştihad eləsələr, elə bilir ki, dəlillər, elə bilir ki, dəlillər var buna. Elə bilib, zənn eləyib. O təkfir olunmur. Yani bunu alimler kardeşler niye için koyublar? Ki yani böyle hadlar olub. Sahabelerde, tabiinlerde, alimlerde. Hele ben sıravı cemaatdan danışmıram. Yoksa təsəvvürlə bunları götürsək, gör ne kadar adam təkfir olmayacak. Aydındır. Ona göre xavariciler niye için təkfir edib? Bunları rayiyet eləmirlər. Bu şərtlərə baxmırlar. Ümumilə xüsusuna ayırmırlar. Ve neticede ne olur? Azırlar. Va, inşallah gelen meclisimizde, inşallah artık kitabı mövzusuna başlayarak, inşallah Allah subhanahu wa ta'ala bize işte faydalardan etsin. Vesselamu aleyküm ve rahmetullahi ve berekatuhu.